Salam əziz izləyicilərim. Çoxdan da video çəkmirdim, çünki internetimiz yox idi. Və rayonda baş tutmadığına görə Bakı Aztelekom'a getdim. Bunun haqqında ayrıca danışacağım. Çox təşəkkür edirəm. Aztelekom'un insanlarla iletişim departamentinə ki, bizə internet çəkdilər sonunda. Və bilirsiniz ki, Zibilxana haqqında bir video çəkmişdim keçən ili. Sonra qış gəldi, soyuq gəldi. Həm də ki, məncə kəndin, şəhərin zibillənməsi, yəni abadlıq işlərinə bələdiyyə baxır və bələdiyyəyə zəng elədi. Mənə dedilər ki, bələdiyyə uşaq, gənc bir uşaqdır, paçandır dedilər. Dedim, gənc olsun da, gənclər əksinə ümidli vericidir. Və zəng elədim, dedim, alo Ceyhun bəy, bəs sizi narahat edən Yasəmən Kazımovadır, bəs belə yol boyu zibillikdir. Və mən sizə demirəm, gəlin zibili təmizləyin deyə. Çünki burada yarı günah sizindirsə, yarı xalqındır. Deyirəm, gəlin rəsmi qurumsuz, rəsmi şəkildə bir tədbir keçirək. Ətrafdakı bütün xalqla da danışaq, onları da çağıraq, iməcilik eləyək. Və belə deyək, yəni ki, anlasınlar ki, insanlara dostuçasca dayıq serdes. Onların qəlbinə şey eləyək ki, belə olmaz da. İnsan necə yaşadığı çevrəyə, bax, bu cür sayğısız yanaşır. Elə bil, yediyi qaba tüpürürsən. Axı, sən bu çevrədən, bu torpaqdan, bu havadan, bu sudan, bu gözəl təbiətdən nə qədər xeyir götürürsən və bu ətrafı bu qədər çirkləndirmək, məncə insan oğluna insan oğlu demək olmaz. Ona görə də dedim ki, rəsmi qurumla elə, çünki bələdiyyənin işidir. O da biz mənə nə dedi? Dedilər, dedi ki, siz orada telefonla çəkin, deyir zibil atan adamı. Və biz onu cərimə eləyək. Çox, yəni çox absurd bir şeydir. Təsəvvürün ki, mən koluğun dalında gizlənirəm, polis kimi. Buradan nə vaxtsa, günün hansısa, gün ortası mı, axşamı mı, səhəri mi, çaq eləyib şəkil çəkməliyəm kimisə, onu cərimə eləməliyik. Halbuki bir yerdə bunu rəsmi eləyib, insanlar burada, deməli, mən sonra öyrəndim ki, mən Bilal Kişi adlı bir kişi var, erkək var imiş bu kənddə. Orada slogan da qoyubdu. Bu zibilli işinə də, həmçinin bura qrablin tökülməsinə də müəyyən qədər xidməti var imiş. Və onu bələdiyyə, belə insanları bələdiyyə qoymaq lazımdır. Əziz göyəmlər, göyəm kəndidir. Yəni, iş başa düşürəm. Bu ölkədə heç bir orqan, qurum, 1-2-3 qurumu çıxsaq, iş görmür. Sadəcə ora, məlum məsələdir nəyə görə qoyurlar ki, yəni, ora gələn gəlirdən yuxarıya, onların katyoluna, yemək katyoluna payı göndər, bir də oyala cəmaatı otur. Deyəndə də deyim, məndən əvvəlki də işləməyib. Tamam, mən də müəllimə işləyirdim məktəbdə, çox az maaş verirdilər. Onda gərək mən də deyirdim ki, mənə az maaş verirlər, mən işləmək istəmirəm. Yəni, mən belə işləyirəm. Əzizlərim, ya işlə, ya da işləmirsən çıx. Bu işləyən gəlsin, ya da heç kəs işləməsin. Sonunda maaşı artırsınlar da, sən oturursan və bütün ölkə zibilxananın içindədir, bərbat gündədir. Kiçik, elementar bir şeyi, mən sizə danışacağım, elementar bir şey eləmək üçün sən nə qədər enerji, zaman xərcləməlisən. Bu zibili də təmizləmək, mən sizə göstərək, çox çətin bir şey deyil. Özü də bu, buranın şəklini o əvvəlki videodan qoyacağım, nə qədər fərq olubdur. Burada nə qədər zibil var idi, haradasa az çox aparıb, mənə dedi ki, orada quyu var, quyunu da heç bələdiyyə qazmayıbmış. Deməli, Bilal bəylə bir neçə adam burada yığılıb qazıbdı. Əsas da Bilal bəyin sloganı da göstərəcəm. Yəni, mən gördüm ki, təkcə mən yox, burada bir neçə insan da bu işə yanaşır və səninlə həmfikir insanlar var. Bu insana belə deyək ki, ümid cəsarət verir ki, yəni insanlar var bu ölkədə, fərqli fikirlilik var. Nəyisə təmənnasız eləyən insanlar var. Bir də mən bir ara dedim ki, bir nəfər adam da orada mən qabıqları atanda mənə dedi ki, zibili bura atmayın. Mən o qədər sevindim, halbuki mən qabıqları atırdım çürüyən şeylərdə. Çay da belə şeylərdir. Mən sizə bir dəfə video qoymuşam ki, mən nələri tulluyuram, kağız kül yandırasını yandırıram, qabıq zadı yiyiləsini heyvana verirəm. Çay otudu, çürüyəsi hansısa qabıq var, onu atıram. Butulka nəsə yığanda da, onu şəhərə gedəndə heç ayda bir balaca kulok olmur, atıram. Yəni,
bu kent camaatı da elə eləyə bilər. Yaxud bir quyu həyətində də qaza bilər. Bu, o quyunu da deməli bələdiyyə qazmayıb öz adına çıxırmış. Onu da adamlar qazıbmış. Və həmən adam başqa bir erkəklə bir dəfə bu yolda rast gəldim. Mən o qabıqlar tulayanda dedi ki, zibili bura tulamayın. Dedim, yox, orada bir damcı şey var, o da çürüyəsid deyə mən tökürəm. Dedim, bəs mən zibillə görə burada çox danışmışam, bələdiyyə də demişəm. Dedi ki, bələdiyyə Ceyhun'un elə bu tərəflərdə torpağı var, Neuşel o görmür. Yəni, inanın ki, mən buradan keçəndə mən xəcalət çəkirəm, bələdiyyənin torpağı elə bu yolun hansı ucundaymış və o bu zibili görür və fikirləşmir ki, mən az da olsa, çox da olsa çörək yiyirəm o vəzifədən və mən bu işi təşkil edeyim. İndi sizə göstərəcəm, hər dəfə bir zibirliyi təmizləməklə və eyni zamanda buna uyğun da video çəkəcəm. Olacaq zibilxana bu part 2, part 1 özü idi. Və əvvəl istədim müəyyən uşaqlardan dəstək aldım. Gördüm ki, ona enerjim qalmır. Və beləliklə, həm də gördüm ki, müəyyən yerlərdə zibirlikləri cəmaat özü, yaxud insanların özləri yığışdırdılar. Hətta gözəl sloqan da qoydular. Ona görə də dedim ki, mən də özüm başlayım və eləcənə də sonra yenə az çox, bax bu cür nəzarət eləyirəm. İndiyə qədər də həm internet yox idi, həm yağışlar var idi. Və beləliklə, bizi heç nə lazım deyil, bir dənə əlcək lazımdır. Bir dənə bax belə dırmıq. Dırmıqla yığacaq oranı. Sonra yandırasını yandıracaq, yandırmayasını aparacaq. Düz o quyuya qədər hər gün az-az gedəcəyik. Və beləliklə, birinci indi mən yığım, sonra sizə göstərəcəm, yəni zibirlikdə bura lap çox idi. Təsəvvür edin ki, 5-də 1-i gedib, qıraq bucaq qalıbdı. Və bundan sonra da, yəni başqa bir slogan da biz fikirləşərik. Görürsünüz, bu meşoku. Bu meşoku hansı vicdansız, hansı əclaf tulluyubdu. Bu, burada qalacaq, əsrlərlə bu çürüməyəcəkdir. Ya bu insan bunu, ya bunu insan demək olar mı? Heyvanların peyninə danışırlar. Heyvanın peyni mineraldır təbiətə. Heyvan, inəyi döyürlər. İndi bu vicdansızı görsəm, mən onun belini qırardım. Hələ biri də var, dayan. Biri də var. Çəkirsən sən? Bax, bu ikinci. Elə yox. Tamam da, bu adam elə bilir ki, bunu atır və sonra da bu kənddə dediyim ki, 5 dəfə azan çalınır. Bu insan Allahdan qorxmur, bəndədən qorxur və elə bilir ki, bu zibili atacaq, bu işsiz ötürəcək, o həyatını keçirir o zibil. Kim nə edirsə, evren onu qaytarır. Hələ biri də var. Üçüncüsü, o patsan Ceyhun var, ha patsan. Ceyhun, ay bələdiyyə, mən bunu eləyə bilirəmsə, sən eləyə bilmirsən. İlham Əliyevin, bax, idarə etmə sistemi budur da, bu. İnsanlar təbiəti bu günə salır və sonra da həmən şey, burada hələ çox vardı əvəzi bil. Təsəvvür ki, bir adam od vurur, sonra bütün meşələr başlayır alışmağa və heyvanlar ölür. Bu cür heyvan uşağının, heyvan da deməyə dili gəlmir belə adamlara. Yəni, heyvanlar ölür meşələr. Yəni, meşələr nədən yanır? Elə zibirliklərdən də. Bir adam, bir insana psixoz vəzir, bir psix durub ora spiçka atır və bütün meşələr yanır. Keçən zaktalda nə qədər meşələr yandır. Baxın, indi azan çalınır da. Bu kəndlərdə oruc qırırlar, oruc tuturlar, namaz qırırlar. Yəni, bütün kəndlərdə də, bu kənddə də öyle, insanların bu cür ətraf çevrəyə mənfi, belə deyək, saymaz biganə münasibəti. Yəni, təsəvvür edin ki, o oruç tutmaq, namaz qılmaqdansa, bax, mənim elədiyim Tanrı qarşısında, Tanrı dərgahında daha xeyirlidir. Nəyin ki, rüşvət vermək mənasında oruç tutub namaz qılırlar. Amma kəndin təbiəti zibili bugündədir. Küçədə bu boyda dardır, hələ küçəni də çəkəcəm. Orada nə qədər maşınları pis sürürlər, nə qədər pişi-pişiyimizi vurub öldürüblər.
Ya ona göre de namaz kılmakla, oruç tutmakla Allah'ın size verdiği bu cennet mekan ölkəni cehenneme döndürüp bir şey olanda da cehenneme olsun deyirsiniz. Ve bu cür cehenneme olsun diye de cehennemde yaşayıp sonra da oruç tutup namaz kılıp yahut da bir tikə qurban əti verip fikirləşirsiniz ki Allah'ın dərgahında Allah sizin üzünüzə xoş baxacaq ve orada cennetə düşeceksiniz. Hay gördüz ha. Mənim elədiyim sizin attığınız zibirləri təmizləyirəm. Mənim elədiyim sizin elədiklərinizdən qat qat əhəmiyyətlidir. Mənim demək istədiyim budur. İnsan öncə vətəndaş olmalıdır. Yəni sənin hüquq azadlıqlarını da bilməlisən, sənin vəzifələrin də var. Mən zibil tulluyu vətəndaşlıqdan dəm vura, hakimiyyətin işləməməzliyini dəm vura bilmərəm. Ona görə də bax bu cür başlamışam, sona kimi də gedəcəm. Əgər yenə zibil tullasalar, onda başqa yerə gedəcəm. Mən xarakterimi bilən bilir. Mən bir şey eləyəcəm demişəmsə, sonuna qədər gedirəm. Orada ziyan görsəm də, hətta ölümünə olsa da mən sonuna qədər gedirəm. Sadəcə yağışlar yağırdı Zaqatalada və gözləyirdim ki, bəlkə bələdiyyə bir iş görər. İndi qarşıdakı bələdiyyə seçkilərində görərik. Yenə o adam oturarmı burada. Əvvəlkilər də elə olub, ey. Amma əvvəlki elə olub deyə sonraki də elə olursa, onda nəyə seçim olur ki?